Salam əziz izləyicilər, mən sizin informatika müəlliminiz Amin müəllim. Bu gün də mən sizə, deməli 13.11.2022-ci il tarixində MHM təhsil mərkəzi tərəfindən məlumat şəqabulu və sertifikasiya, həmçinin aptrent aptrenti yarayacaq bir imtahandır bu da. Keçirilmiş imtahanda istifadə olunmuş informatika suallarının izahını verəcəm. Başlaq birinci sualdan. Maraqlı sualdır, qəşəng sualdır, bəli. Baxaq bu izahla. Say sisteminə aid olan bir sualdır. Ədədlərzə ön əməllərdir. Görək nə deyir burada. Deyir ki A4 B4 C4 hər biri 4lük say sisteminin nəyidir? Rəqəmləridir olsun. Yəni bildiyimiz 4lük say sisteminin rəqəmləridir. Deyir A4 + B4 = 3, B4 + C4 = 10. 4lük say sistemində olduqda CAB 4lük say sistemində ədədinin ən böyük qiymət, ən kiçik qiymətindən nə qədər böyükdür? Və gördünüz ki də cavablar hardadadır? Onluq say sistemində verilib. Deməli, burada fikir verin. A 4-lük sayı sistemində, plus B 4-lük sayı sistemində. Cəmi neçə verilib? 13-lü sayı sistemdə 10. 4-lük sayı sistemində B ilə 4-lük sayı sistemində C-nin cəmi isə 4-lük sayı sistemdə 10-a verilib. Aydın oldu? İndi qulax asın. Burada onlar dəsər hansılardır? A-dır, B-dir, C-dir. Gəl bütün bütün mümkün hallara baxaq. Bax, A ilə B-nin cəmi hansı qiymətlər 3-ə bərabər ola bilər? Deməli, A 0 olanda, B 3 olanda, A 1 olanda, B 2 olanda, A 2 olanda, B 1 olanda A 3 olanda B 0 olanda. Bax bu 4 mümkün halda kombinasiyada A ilə B-nin cəmi onluq say sistemini 3 verə bilər. İndi bura fikir verin. B ilə C-nin cəmi, gəlin görək hansı hallarda 4li say sistemdə 10-u verə bilər, 10-a verə bilər. Deməli bu o halda verə bilər ki, B ilə C-nin cəmi, B ilə C-nin cəmi. Deməli onluq say sistemi 4 olsun ki biz o 4'ü çörənin 4lik say sisteminə 10 alınsın deyə. Aha, indi qulaq asın. Görək bəyinin sənincəmi 4 olması üçün s neçə olmalıdı burada? 1 olmalıdı. Bəs bu qiymətlər kombinasiyasında e, cəm 4 eləməsi üçün bu 2 olmalıdı. Bu demək rəqəmlər kombinasiyasında e, deməli bunların ikisinin cəmi 4 eləməsi üçün bu 3 olmalıdı. B0 olanda da c-yə 4 verəndə bu 4 ola bilər. Amma 4lik say sistemində 4, 4 ola bilməz. Ona görə bu kombinasiya bizim işimizə ödəmir. Aydın oldu. İndi bizə lazımdır C A B 4lük sayı sistemdə. Bu yazılışın ən böyük qiyməti ilə ən kiçik qiyməti. Bax bu yazılışın ən böyük qiymət olması üçün C-nin ən böyük qiymətlə başlayan kombinasiyasıdır. Bax bu kombinasiyadır. Gətirib yazanın yerinə. Bu elə 321 4lük sayı sistemində. Ən kiçik qiymət tapmaq üçün isə bax bu verilmiş ədədin C-nin 1-dən başlayan kombinasiyası, yəni düymələr qrupu, rəqəmlər qrupu ən kiçik olacaq. Necə eləyəcəksən? 103 4lik say sistemində. Aydın oldu? İndi bunların fərqinin, yəni böyük ən böyük qiymətinin, ən kiçik qiymətinin fərqinin onluq say sistemində ifadəsini istəyir. Gəlin 321 - 4lik say sistemində 103-ü. Birdən 3 çıxa bilmirəm. Burdan 1 alıb bura 4 verəndə 4 + 1 5 elədi. 5-dən 3 çıxanda eləyir 2. Burada 1 qalmışdı. 1 gəlir düşür aşağı. Burada deməli 3 qalmışdı elə. 3-dən də 1 çıxanda eləyəcək 2. Neçə ədədi 212 4lik say sistemində. Gəlin bunu çörəyin hara onluq say sisteminə. Deməli 212 verilib 4lik say sistemdə. Buna 012 yazıram, yazdım. Bu elə 2 vurulsun 16, eləcə 32, üstə qələnsin 4, üstə qələnsin 2. Bu neçə ədədi? 38 onluq say sistemində. Deməli cavab 38 onluq say sistemindədir. Digər növbəti bir fərqli bir sual. Mən bilirəm ki siz Bu günə qədər olan mix sınaq imtahanlarından heç birində bu tip suallar görməmisiniz. Və ilk dəfə olaraq bu tip sualları siz burada görəcəksiniz. Mütəmadi olaraq sınaq imtahanlarına iştirak eləyin və üçün gödənirsinizsiz və müxtəlif tip suallarla siz e, tanış olacaqsınız. Belə bir sınaq